Prezident İlham Əliyev Müdafiə Nazirliyinin hərbi qulluqçularına ali hərbi rütbələrin verilməsi haqqında sərəncam imzalayıb. Sərəncama əsasən Azərbaycan Respublikası Müdafiə Nazirliyinin hərbi qulluqçusu general-leytenant Hikmət İzzətoğlu Mirzəyevə general-polkovnik ali hərbi rütbəsi, polkovnik Ələkbər Məhəmmədoğlu Cahangirova, polkovnik Gündüz Əlişoğlu Əbdülova və polkovnik Azər Əlövsətoğlu Qasımova general-mayor ali hərbi rütbəsi verilib. Digər sərəncamla Ədliyyə polkovniki Elçin Nərimanoğlu Əliyevə, Ədliyyə general-mayoru ali rütbəsi verilib.